Salam əziz kanal izləyiciləri, gördüyünüz bu 10 hektara yaxın əkin sahəsi satışdadır. Bir sotu üçün 700 manata satış nəzərdə tutulub. Hal-hazırda burada əkin var, yəni əkilir. Su yaxınlıqda iki yerdən gəlir. Buradan gördüyünüz məsafədən son sərhəddən 1 kilometr yarım təxminən çay keçir. Çaydan bura istəsəz suyu gətirmək olur. Və burada yuxarı tərəfdə arx var, arxdan da burada sulanır. Yola məsafəsi, bax o gördüyünüz arxadakı qapıdan 200 metr məsafədə asfalta çıxır. Bir də zəhmət olmasa arxasını göstər. Bax o giriş qapısından 200 metr məsafə asfalt olur. Və bu yer setka ilə aşağı alınır. Bütün ərazi. Qiymətdə yəqin ki danışmaq olar, yəqin ki aşağı yeri olacaq. Yaxınlıqda gördüyünüz kimi bax, qaz xətti də var, elektrik xətti də var, çünki bu tərəfdə yaşayış əraziləri var. Sənədləri hazırlanıbdır, asan xidmətdən çıxarışı hamısı qaydasındadır. İndi kim necə istifadə edər? Dağların gözəl mənzərəsi, hər bir şey var. Kimə necə uyğundur, əkin üçün və yaxud da ki digər turizm məqsədli istifadəsi uyğundur. Bu yerlə bağlı ətraflı məlumat almaq üçün aşağıda telefon nömrəsi var. Zəng edib maraqlana bilərsiniz. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olmağı unutmayın. Digər rayonlarda da satışda olan torpaq sahələriniz varsa, bizlə əlaqə saxlayıb reklam elətdirə bilərsiniz. Özünüzdə müğayət olun.